Salam aleyküm. Belə bir generator yığdıq. 300 dövriyyəli idi. 7 kilovatdır. Özəl yığılmış generatordur. Yəni 50 Hz 50 Hz olanda hardasa 330 dəqiq tərtəmiz 330 dövriyyədə, yəni 50 Hz və 220 volt nəzərdə tutulub. İndi nəticəyə baxaq. ...50 Hz-də tam 222 volt. Bu qədər.